Mən də Rusam, Slavyanam. Siz necə ölkəmizə gəlib bizi qıra bilərsiniz? Belə qardaşlıq olur. Axı, mən də Rusam. Mən öz ölkəmdəyəm. Siz bizim üstümüzə gəlmişsiniz, siz marionet qalarsınız. Rusların Ukraynaya hücum etməsi ağla sığmazdı. Siz burada neynirsiniz? Biz Slavyanları bombardıman edirsiniz. Heyif sizdən. Bu sözləri Ukraynada yaşayan Rus kişi Melitopol şəhərində Rusiya hərbiçilərinə deyib. O deyib ki, siz öz soy kökünüzdən, dininizdən olanları qırırsınız. Rus kişi yazıqlar olsun sizə deyərək yoluna davam edib. Bakarya, Ukrayna, Maria, Boże, var, ne, правильно говорить.